Bəzi səhifələrdə Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişovun İsveçrədə səfərdə olarkən güya infa keçirdiyi ilə bağlı yayılmış məlumatlar həqiqəti əks etdirmir. Bu barədə Desenfedən bildirilib. Qeyd edilir ki, Desenfed sədri İsveçrə krallığında işgüzar səfərdə olub. Səfər zamanı iki ölkənin müvafiq qurumları arasında əməkdaşlığa bağlı görüşlər keçirilib. Səfər çərçivəsində Desenfə ilə dünyanın 160-dan çox ölkəsindən 350-yə yaxın sosial təminat qurumunun üzv olduğu beynəlxalq Zöl təminat assosiasiyası arasında əməkdaşlıq haqqında anlaşma memorandumu imzalanıb. Bununla da DSNF-nin etibarlı və uzunmüddətli peşəkar tərəf daşına çevrilib. DSNF sədri hazırda Bakıdadır, səhətində hər hansı bir narahatlıq yoxdur deyə qurumla bildirilib.